İsti və günəşli Tanzaniyaya xoş gəlmisiniz. Sizə bu günləri bu iki möhtəşəm ətirdən danışacağam. Bəylər və xanımlar üçün olan Sunzania ətirləri. Həm qablaşması gözəl, həm də özü cazibədar və füsunkar qoxusu olan bu ikili. Həqiqətən də bu ikilinin qoxusu çox gözəldir, çox möhtəşəmdir. İnanın mənə ki, bəylər üçün olan ətri öncədən vurmuşdum, xanımlarımız üçün olan ətri isə hal-hazırda əlimə çatıb. Bəylər üçün olan qoxusu inanılmaz qalıcı, inanılmaz füsunkar, inanılmaz möhtəşəm bir qoxusu var. Qadınlar üçün olan isə həqiqətən də o qədər gözəl bir qoxuya sahibdir. Hal-hazırda istifadə etdiyim qadınlarımız üçün olan Sunzania parfüm suyunu çox möhtəşəmdir, çox füsunkardır. İstiqamətlərini demək istəyirəm ki, sizə istiqamətləri sitrus və yaşıl ağac ətridir. Az şirinsi var, az sərin var qoxusunda, tərkibində və o qədər gözəldir xanımlar. İsti belə, çox belə isti külək də, sanki belə isti külək vurub keçir yanınızdan. Super ikili. İnanıram ki və əminliklə demək istəyirəm ki, mənim ətir, parfüm zövqümə inanan xanımlarımız bilirlər ki, mən bir ətri təriflədimsə, deməli həqiqətən də tərkib çox möhtəşəmdir. Qoxu superdir ki, mən bunu tərifləyirəm. Ürəklə ala bilərsiniz. Ürəklə bunu tərifləyirəm və ürəklə deyirəm ki, xanımlar, bunu alıb bəyənməmək mümkün deyil. Həqiqətən də o möhtəşəm qoxu. Belə alt notlarını da deyim ki, sizə üst notları Afrika albalı portağalı, məxmər çiçəklər, əncir yarpağı. Mərkəz notları isə raybuş, oleander, kipariş. Şleyfi isə tonka paxlavası və müşk, siput ağacı. Yəni inanılmaz qoxudur. İnanılmaz super ikili. Hal-hazırki kataloqumuzda da çox gözəl ikisi endirimdədir. Qablaşmadakı qızlar gördüyünüz kimi superdir, möhtəşəmdir qablaşması da. Yəni bu iki ətri alıb həm otağınızda belə füsunkar görünüş verə bilərsiniz, həm də qoxusuna valeh olacaqsınız. Əminliklə deyirəm, alın, sınayın və həqiqətən də rəylərdə bildirin.